Hamiyasam dostlar, canlı da etmence. Bugünkü videoda, bugünkü canlı yayımda keten ara başladığımız ve 3 oyun oynadığımız, 3'ünde galip geldiğimiz, yeni atmışam çünkü zayıf rakipler geldi nispeten, çok zayıf yok. Ona göre 3'de 3 elediğimiz ama indi 3 oyunda neçe galip alacağımız bilinmeyen bir canlı yayın olacak. Məncə bir 3 oyundan ikisini alarıq. Ümid edirəm. 3 oyundan 3'ünü alsaq möhtəşəm olar ama yani düşünmürəm. Bir oyun uzarıq. İlk oyun olmasın ama ucuzluğumuz. İlk oyun oynasaq növbəti 2 oyunda biraz çətinlik yaşayacaq. Psikolojik olarak. Psychological problems. Basaq 10 plus 5. Sizin üçün lövfədə qurmuşuq. Mənim üçün çox tərsdir hal-hazırda lövfə. Lövfədən imkan... Şahmat tahtasından yararlanma ihtimalim yoxdur məncə, ama qaralarla başladıq. Biz hər ehtimala qarşı keyboardumuzu quraq. Sürətli oyunun hissəsində. E4, E5 başladı. Lövfəni belə qurmuşdum, ama eyb yoxdur. Fırladaq lövfəmizi. Necə göründüyünə təcili baxaq. Hala, məncə oldu. Okey. E4, E5. At F3. At C6. İtalyan oynamaq istəyir rəqibimiz. At C5. Fil C5. Qoyuruq rəqibimizin fil C4 gedişinə. Burada bir C3 geldi. İdea nədir? Kamerada düşürəm, bəli düşürəm. İdea nədir? Burada rəqibimiz hazırda D4 gəlmək istəyir. Onun qarşısını necə alırıq? Heç bir fikrim yoxdur. Aslında qarşısını almamıza ehtiyac yoxdur deyəsən. Gəlsə götürəcək, götürəcək, gedib şah verəcək. Ondan sonrasını tam bilmirəm. Biz atımızı çıxaq hər ehtimala qarşı. At burada çıxır. Live stream. Salam. Chatda bir nəfərimiz var. Elike PG. Tam oxuya bilmədim ama. Qala qurdu rəqibimiz. Biz də mi qala qursaq? Bizim nəyimiz əskiydi? Biz də quraq. Nəyimiz əskiydi ki? Hə, indi D4 gəlsə, işlər biraz qəribələşir. Bu açılışı niyə heç baxmamışam bilmiyorum. Hə, burada E4 boşdadır, bir dəqiqə. Boşda bir E4 var. Belə bir tema var burada. E4-də D4 gəlir deyəsən. Götürürəm, gəlir. Bu E4 həqiqətən boşdur mu? Sual odur. Çünki götürsəm top E1 gəlsə, E5-imiz mi gedir? Yox, E1 gələ bilmir. Çünki fil F2 götürür. Onda atla bu piyadanı götürsək E4-də. Bu gediş alınmır, ona baxdıq. Bəs bu necədir? D4 gəlir. Götürür. Hə, bir arxaya veririk, sonra topu gəlir. Çünki bu diagonal bağlıdır. O topu gələndən sonra... çox bəsit. 5-ci gedişdir bu açılışı əzbər bilməli olduğumuz halda. Qala quraq. Yəni ki, qala qurmaq pis gediş ola bilməz. Hər hansısa bir vəziyyətdə qala qursanız... O vəzirdən çıxarsınız. Yəni, bərbat bir kompüter onu bərbat bir gediş kimi dəyərləndirməz. Böyük ehtimalla. İndi D4 gəlir. D4 gəlir, amma bizə nə gəlir, onu bilmirəm. Götürdük. Götürdü. Normalda B4-də çəkməliyəm, bilirəm. Şah burada olsa, amma şah yoxdursa, ora niyə çəkim, bilmirəm. Biz hər ehtimala qarşı götürək bunu.
Ah, bu rəqibim 1855'dir. Normalde uduzmamalıyam bu rəqibi, ama niye böyle oldu bilmiyorum. Açılış, bilmediğim bir açılış ile başladı. Bilmediğim bir açılış. Merkezi çok güçlü kaldı. Vəziyyət o kadar da pis değil aslında, ama yani biraz çetin oldu. Hazırda bilmiyorum, yani filmi hara koyacağımı bilmiyorum. O E4 boşdu, her zaman boşdu. Filimizi E7'ye koymadık belki. Al, indi E5 gelecek. Sonra D5 gelecek. Gelir, bayağı gelir, üstümüze gelir rakip. Bilmiyorum. Fil B6'dan çok ziyan gelmez bence. İndi E5, D5 sürür. Abi, onda ağlara çok yakışıdı bu. Ben nesel büyük bir səhv elədim. Neyi səhv elədim? Çatımıza bakaq. Tam olarak neyi səhv elədim bilmiyorum. Vəzirimizi açmaz aldı. Bəli. Çox. Vəziyyətin qəribəliyi. Gerçek gəlir. Okey, məcbur H6 G5 qoyacaq. Bunu oynamağa məcburuq. Ev yoktur. Risk elemeden üçlü alınmır. Geçen oyunda da HG piyadalarımızı qabağa vermiştik. Çok bir problem olmamış diyesin, ama burada merkezin tam sahip, tam kontrolüne sahipti. Abi de götürmeliydi atına. Atı, filinden atı değişmeli, çünkü E4 boşta kalacak. Arkaya verirsem benim için əlavə bir piyada demeydi diyesin. Onda değişecek. Gelişlerimizi geri alaq. Değişecek bence. Değişmeye de bilir. Düşünür. İki defa da düşünür rəqibimiz. Okey, değişti. İndi E5 gelecek. Geldi de. Ah, neyin emelik? Burada iki cür fikir var bence. İki tane gidiş var onuz. Üç tane var demiş. Yaxşı. G6, E7, D8. İlk ağzıma batan G6'dı. Ama ondan sonra fil D3 koysan olacak. Böyle göstereyim. D7. E7 desen en sağlamıdır. Tam sağlam olmadı. Yine sen bu fili koyacağını, vəziri koyacağını bırak. D8 gelmeliydim. Ev yok, ev yok. Tutarıq. Məncə bu vəziyyəti biter bir cür tuta bilərik. Hələ də son deyil. Tam olarak bitmiş bir vəziyyət deyil. Tutula bilər. Rəqibim tam möhtəşəm gedişləri oynamasa və mən dəqiq gedişləri oynasam, bu vəziyyət tutulabilən bir vəziyyətdir diye düşünürüm. Çünkü bu materyal eskiğimiz yoktu. Hatta bizde fil cütlüğü var. Fil cütü bizde ise oyun sonuna girip bunu avantaj sağlamalar. Avantaja çevirmiyorlar. Atın inkişaf edildi. Böyle muhteşem bütün figürler inkişaftadır. Top E1 de pis olmazdı, ama bir sonraki geliş zaten onu gelir yani. İndi D6 mı gelirim? D6 gelirim. Başka gelişim yoktu onsuz. D6'ya ne var? Bilmiyorum. D6 buradan tabii gelişti. Rəqibimizin reytingine bakaq. 1600 blitz. 1600 blitz. 1600 blitz çok aşağıda. Onda ümitlerimiz yeniden dirçelebilir.
Çünkü 1600 Blitz ise son DG'lerde fırlatıp bir çevirmiyorlar bu oyunu. Tadat. Çatımıza bakalım. Bomboş. Çok sağ olsun. Vaxtlar beraberleşti. Uçsa ne yiyeceğim? Yenki vezir ne olacağım? Başka Yenki vezir ne olacağım? Herhalde premium vereyim. Yaxşısı da odu, pisi de odu yani. Çok düşünmeye ihtiyaç yoktu. Çünkü bu bir evvelki gelişimin ardıdır. Ha, böyle bir gidiş. Kaçırdık tabii ki bunu. Bunu kaçırdık belli. Ne olur? Vezirimiz düşür, ne inir? D8'e gelmeliyim. Sanki öyle bir his var içimde. Buranın da göz altına aldım. Sonra burada filemiyle hücum eliyendi. Geldik. Bastırır. Rakip bastırır. Biz de son şansımızı yokluyoruz. Yani müdafiye, müdafiye, müdafiye. Ahırda bir oyun döndersek, bir inkişaf eylesek filmimizi falan filan. Filmimizi bir G4'e koyabilsek. Bir şans verirse bize. Çökeci üstüne. Vaxta qabağa keçdik. Vaxta qabaqdayıq. Oyun biraz 3 dəqiqə, 2 dəqiqələr düşsə şansım artardı. Diyen ki vəzir nə unutmalı? Yani bir dəqiqə fikirləşin. Burada nəsə bir şey var ki. Yox, vəzirlə. Vəzirlə çox vaxtımızı şey eləməyik. Bəlkə vaxtla unutduq rəqibimizi. Topu gəldi, okey. Nə var burada indi? Filmimizi G4'e mi koysak? Fırsattan istifadə. Koyaq. Aslında bu kadar tələsməsəm də olar. Vaxtı var. İndi yaxşı fikirləşmək vaxtı gəlməyib hələ. Hələ gəlməyib. Da. Filimizi koyduk. Biraz tahtadan da yararlanın da böyle bir imkan var. Prosto mənə çox əksdi hal-hazırda. Kameraya bir paralelimdədir. Başımı çevirip baxım gerek tahtaya. Bir tahtaya baxım. Vəziyyətimiz çox pisiymiş. Bəli. Topu koydu bura. Çox möhtəşəm bir gedişe oxşuyur ama F4'üm var. A F4'üm yoxdur. F4'üm yoxdur. Fil var burada. Bəs bu nədir? Oh, havai piyada. Havai piyada. Okey, şans yaranır. Filmle yoksa atla. Her halde atla. Aa yok, burada şey var. AT-7 var. Belki filmden almalıyım. Filmi alıp bura kaydım. F6'ya kaydım. Filmden götü. Yok kaydamıyorum bura. Aa burada tehlikeli şeyler var ya burada. Atla alsam filmi alır götürürüm. Atla alsam aldım. Aldı. Aldım. Geldi. Koyuram bir tane FC5. C5 koyuram kurtardı da film orada ölümsüz oldu. Ayak şimdi bunu fikirleşecek. At D4. At E7. Şah H8. Aldım bunu. Neyse kaçırtmırıq. Bir əks şans yaranı bir. Aa bu vəzirə hücum edirik. Bir dəqiqə. Onu görməmişdim. Vəzirə hücum elədiyimizi görməmişdim. Atını alıb. Yaxşı tempo qazandıq. İndi də şey gələcəm. Bir də... Okey. Vəziri bura qoydu. Şey yoxdu. F4 yoxdu.
F5 yoktu çünkü fil var orada. Şah mı çekeyim belki bir tane. Sanki bir şansımız yaranır. Bir oyun dönür sanki. Bir oyun dönür sanki. Bir tane tabii ki F5'i kaçırsa oyun bitip ama F5'i kaçırtmaz mı? Top E7 var burada bir dakika. Top E7 yoktu yok bir dakika. Ne var burada? Bir şey var ya ama çok karışıktı. Toplar mı yatıp? Bir tane top E1 koysa. Aha neyin adı? Aaa! Aaa! Neyin adı mı ben? Neyi kaçırttım? Ama bir dakika at düşür. At düşür. C6'dan sonra at düşmüyor. At düşür. Vezir korunmasızdı. Şah falan da çekebilir. Aldık atı diyorsun. Atı alsak zaten oyun bitti. Tadadadadad. Düşürük. Ala. Bunu alsak 1940 1920 olarak 40 kal verer yani. Ala atımızı aldık. Atı aldık daha. Olduk da. At terpene binmir. Vezir gelir. Arkaya top mu koysa at onsuz gelir. At gelir. At gidici de. Ama biraz şans oldu. At C6. Hesaplamamıştım. Necese o topu iki figüre değişmeyin de çok görmemiştim. Biraz şansım getirdi bu oyun. Ama yakışı da müdafi olunduk. Sağlam olduk. Son dakikalarda bir şey kaçırttı direkt ama hiç ben de görmemiştim. Kaçırttı demeyi olmaz. Oynadık. Ahırda imkan yarandı bana. Topu geldi. Atı götürerek çok düşünmeye ihtiyacı var mı? Şu vezirinden götürse muhteşem. Tabii ki. Ama filmle götürer. Filmle götürse ne yiyeceğim? Filmle götürebilmez. Filmle götürebilmez. Sonra o fili çekebilmeyecek. Yanında hiçbir figür yoktu. Bu hanada figür olmadığı için fili bura kilitleyecek figür yoktu. Fili çekmek istese cüddediğim şeyle veziri falan götüreceğim. Filmle götürebilir. Şahla vezirle götürürse pramoyu değişeceğim. Koydu. Yine kilitli. Aa bitti. Oyun bitti. Teslim. Filmle de götürebilir. Attan da götürebilir. Filmle de götürebilir. Vezirle de götürebilir. Game over. GG. Ha? GG. Ha, bunu düşünmemiştik. Ama böyle bir şeyimiz var burada. Mat istedik. Değişmeldi. Filmle götürebilmir. Topla götürebilmir. Arkadan mat var. Bu geliş diyorsan o gelişti. Çünkü bu topu bırak koysam birbaşa topla götürür. Ha. Bu geliş diyorsan tek gidiş olabilir. Tek gidişti belki bu geliş. Neyse kaçırmıyorum ki. Yok bam bam bam. Aldık bu oyunu. Bu oyunu aldık. Bizim de bu oyun. Mat istiyorum. Topla götürebilmir. Neyine de. Neyse veziri değiştik de. Veziri değiştik. Füsyo. Füsyo. Şimdi yani piyadamı vereceğim kabağa gidecek. Da bir tane kabağa verek bunu. Aha, au. Abi de ancak. Ha eleyebildim. Ha eleyebildim de. Filmle götürse koyacağım buraya sonra
ciddi figürler değişeceğim. Filmden götürebilmir. Toplamda götür. O piyadan götürebilirsen çünkü oyun sonuna gelirik. Ha, okey, indi sürürüm qabağa. Bam bam, burada qurmağıma ihtiyac var mı? Şahla gəlir, gəlsin. Bir dənə şahın yolunu bağlayaq. Şaha bay bay deyək. Ama bir dənə şey var, deyəsin. E2 var. Neyse, karalara koyaq. Dırat dırat dırat. İlk oyunumuzu aldık. Sür babam, sür. Sür. Bir tane de sür. Mü. Ha. Ha, anladım. Ama bir dakika. Bunu sürsem şahı gelse F5 yok mu? Var. Tələyə düşəcək deyəsən. F5 var. F5 çoxdandır var. Bəyək burada vəzirlə topu olanda da var idi. İndi F5-də ha. Bir şey qaçırmıram ki. Bunu oynayacağıq. Yes sir, reytingimize bakaq. 1954. 4'te 4 gedirik. 4'te 4 kaldı 2 oyun. Kaldı 2 oyun. 2 oyunda oynayıp 6'da 6 edirik. Sonrası part 3'te bitiririk işimizi. İşi bitiririk part 3'te. New opponent. İndi deyəsən başlayırıq əsl şahmat oynamağa. Əsl şahmata başlayacaq. Hər səhvlərimizə baxaq. O vacibdir, səhvlərə baxmaq vacibdir. Bir də necə oynamışıq ümumi. Mən daşları qurarkən o yüklənsin. Səsim yaxşıdır da yəqin ki. Səsimə bir dənə şeydən baxım. Ha, okey. Səsim yaxşıdır. Quraq. Əla, möhtəşəm. Açılışdan çox pis başlamışdıq məncə. Analizdən baxıb bu səfər öyrənmək olar. Hər dəfə yəni ertələdiyim bir açılış şeydi o, teması. Amma sağ çıxdıq. Rəqibimiz çox güclü deyildi, amma yəni, çox güclü olsaydı yəni ki oradan sağ çıxmazdıq, amma bu dəfə nəsə yaxşı keçdi. 4'te 4 gedirik. 2200'e doğru. 2200 tabii ki zarafat diye yani 2200 olma ihtimalim yoktu. Çünkü 2200 profesyonel şahmatçılar olur burada rapid ratingde. Ama yani 2100'ü geçsek muhteşem olur. 2100'ü geçmek gerçekten muhteşem. Yani bir amatör bir şahmatçı için. Dam bam bam. Bam bam. Neyse vermiş. Bir tane ona bakın. At F6. Okey. At E4 burada alınmalıdır. Okey, yox, almasaq da olar. D4, B6 və B6 gəlməliymiş. Amma o piyada alınmırmış. Onu öyrəndik. Ha, səhvimiz budur. Amma rəqibimiz burada batırıb zaten. Burada mən qayıtmışam oyuna. Ha, F4 qo. F4-də heç baxmamışdıq. Aa, F4 nə qədər güclü həmləymiş. Nə var? B6. Aa! At B6. At B6 qaçırtmışıq, amma o qədər güclü. Bir dəqiqə. Niyə? Hə, A'dakı D8 qoymalıyam. Bu ağlıma gələrdi. Gələrdi. Wow, birbaşa almalı falan. Neyse, tez baxaq buradan bam bam bam. Nə inədir? Nə səhvi nədir burada? A, fil
Vezir F4 var. Wow, Vezir F4 var burada. Muhteşem. Vezir F4 muhteşem gelişti. Siz görürsünüz. Görürsünüz. Vezir F4 hiç aklıma da gelmemiş. Direkt benim de tabii ki aklıma gelmeyip. Bam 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 buradan yavaşça aldık gitti. Neçe yenemişiz? 2 sef. Ardadı. 2 sef. 1 blunder. Blunder'ımız neydi? Ha bu. Eşit. Yaxşı oynamış. Tersine geçecek. İkinci oyun. İkinci oyuna geçirik. Bu sefer ağlar olacak yani ki. 10 plus 5. Ağlar mı olarak? Çevirim mi çevirmeyeyim mi? Böyle ağlarız. Bakalım nece görünür. C4. C5. Symmetric English. At C3. At C6. At F3. At F6. Aa yok. Biraz farklılığa gitti. Okey. Onsuz olmadan deleyeceğim diyesen. Her iki simetrik gelirik. Okey. Simetrik. Simetrik. Aa bir yok. Simetrik böyle. Ama tempo mendedir. Bir geçiş kabak diyeyim kimi düşünün. Gala kurdum. Gala kurdu. Merkeze de gelebilir. E5 sat biraz hevesli oynayabilir. Rəqibimizin reytingine bakaq. 1769. Yine blitzi. Zayıf olan rəqib geldi. Ama necəsə rapidi yaxşıdır. D5 geldi. D5. Aslında sevirəm C ile D'ni vurmağı. C ile D'ni vurmak mənə sərf eləyir aslında. Götürdüm, götürdü, götürdüm, götürdüm, götürdü, götürdüm, götürdü. Götürüp sonra reaksiyaya da vermeye bilirim. Götürüm atla götürsün. Sonra inkişafıma devam edeyim. Olar. Bu geliş pis geliş değil ona göre. Okey. İndi. Reaksiyaya vermeyecek. Reaksiyaya vermelik. Ne inirik? Burada fil B3'ler falan var görürsün. Fil B3 koymak. Dı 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 dı. Rəqibimiz vaxt sərf eləməyib. Okey, nə var burada, nə var burada? Bizim iki tane mərkəz piyadamız oldu, onu sevirəm bilirsiniz. Ama C5 var diye D4 gələ bilmirəm. Ha, bir dənə E3 gəlim. Okey, ama E3 de şey olmur. Fili çok güclü kaldı, bir dəqiqə. Mən onu da səhv elədim hardasa. Yaxşı fikirləşmədim. Yaxşı fikirləşmədim. Atımı götürsə çox əla olar. Mənim üçün. Atla. Fillə də götürsə daha yaxşı ama o atı götürsə əla olar. Aa əla. Füsu. Bomba. Düzəldi. Problemlərin hamısı düzəldi. İndi D4 gələcəm. Bitti. D4'ten sonra merkez mənimdir. Qala qurabilirdim. Biraz gözləyə bilərdim o atı götürmək əvəzinə. O nə ifadə eləyir? O heç bir şey ifadə eləmir. Vəzir B3-ümüz var deyəsən. Belə bir şey gələrmi? Vəzir A4 necədir? Fil yadından çıxardar sizcə nə vaxtsa? Geldim, vurdu, vurdum, vurdu. Abi bir dakika, bu açmazdan nesil problem yaranmış. Biz bir tane H3 oynayalım. H3 oynayalım bir tane.
Yəni ki, H5 gedə bilmir onsuz. Hə, H3 yaxşı gəlişdi. H3 yaxşı gəlişdi. Götürsə fil ilə vuracağam. Bunu da götürsə həyatda heç bir problem qalmayacaq artıq. Neyse. İndi mi? İndi D4 gələ bilirik rahat. D4-ümüz indi var. Biraz arxamıza rastlanaq. Oyun yaxşılaşdı. Sevdiyim pozisyonlardır bunlar, bilirsiniz. Bilirsiniz, bunları sevirəm. Mərkəz mənimdir. Mərkəz mənim olandan sonra pap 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 oyuna geçsin. Nə var indi burada? Burada filmi iliştirə bilərik. Ha, təsəvvür elə fili iliştiririk burada. Monitor iliştirəcəyik bu tərəfi. Bu tərəfi gələ bildiyimi unutdum. Amma burada bir dənə bura gələ bilir. Atı gəlsəm, götürsə, cızt. Qarışdı bir dəqiqə. At E5-də nəsə var sanki. At E5-də bir şeylər var. Ən pis ehtimalla fil A3 oynaya bilərəm. Sonra top C1. At E5-ə baxa bilmirəm. Dəqiqə. At E5 atla aldı. Götürdüm. Vəziri götürdü. Piyadanı götürdü. Gəldi. Aa, top yaddan çıxıb. O diagonalda top var. Bir dəqiqə. Hə, yox, alınmır. Vaxtımıza çox getdi. Top E1 mi oynasam, çox mu yavaşdı? Onsuz mən bu piyadanı qırmaq istəmirəm ki. Oyna, bir şey oyna. Nəsə blunder eləmədim, yox. Fil A3-dən bir ziyan gəlməz. O qədər riskli bir gediş deyil onsuz. Amma yaxşı diagonaldır fil üçün. Amma böyük ehtimal olur, o pozisiyadakı ən yaxşı gediş deyil. Aaa! H3 yaddan çıxdı. H3-ü unutduq. Vəzirin göz görə-görə qoyub ora. Aaa, bu çox pis oldu. Çox pis oldu, amma oyundan düşməyək birbaşa. Götürsəm, vəzirlə götürəcək. O yararlanmaq olar o fürsətdən. Vəzirin o buralara mənasızca buralara girməsindən. Okey, götürdüm. Götürdü. Vəziri bura qoyuram. Bəli. Gizlincə bura baxıram, amma əslində bura baxıram. Sonra at G5 ilə buranı istəyəcəm. Okey, götürdü, qoydum bura. Hə, hər zaman şey var amma. Vəzir F5-i var. Ya, yoxdur. A4 yoxsa B3. Bəlkə D5. D5-ə hara gedir? Ay, yox, topum gedir. Oyuna geçsin. Piyadamızı verdik, getdi. Biyabırçılıq. Canlı yayında piyada kazası. Bura B6 gəlsə. Belə bir şeyimiz var. Hələ heç bir şey bitmiş deyil. Aktivlik məndədir. Bəlkə də üstünəm burada. Stockfish-ə görə. Ola bilər, hər şey ola bilər. Həvəsdən düşməyək. At G5-ə nə var? Qala qurur basitcə.
Top B1'e ne var? Top belki C1 gelmeliyim. Bunu alsak sırtımız yere gelmez artık. B1 yerine C1 geleceğim. Niye bilmiyorum ama. Oynadı. Ama vezir D7 gidişi yaxşıydı. Rəqibin. Ah. Fil at A5 gəlir aklıma, ama at A5 yaxşıdır pisdir anlamadım. At A5 pisdir yəqin ki. Qala qurdu. Okey, indi birazdan haşı bastıracaq yəqin ki. Bam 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 bam. Bum. Ters kanatlı qaldıq. Mən niyə oraya gəldim ki? Bunu qurtara biləcək sizcə, yoxsa? Məncə bitikdir vəziyyət artıq. At E5'e bakmadım. At E5 alır. At E5 geldi. Aldım. Bunu düzmamalıydık. Ağlarla hatta. Hatta ağlarla bunu düzmamalıydık. İndi karayla oynayacağım son oyunu. Karalarla çetinlik çekirəm. Müdafiə olunmağa. Ama olunur ama biraz stresli olur yani. Terler akır. Şahmat oyunu yeniden keşfedirəm. Ben müdafiə olunanda. Haş piyadamız necə getdi? Çok basit bir taktik idi. Taktik de değildi hiç. Göstere göstere geldi yani. Şahin kaldı o bir tarafta. Bizim figürlerimiz kaldı diğer tarafta. Ne diyeceğim? Topu H1'e gelmek istiyorum. Topu H1'den cüt deyip bir şeyler diyeceğim. Rəqib de çok fikirleşti. At geçsin de. F'i at. E'ni at. Topu koy C8'e. Karalarla çok asandı bunu oynamak. Hakikaten çok asandı. Ne oynasan yeridir. Şahım biraz güvensiz kaldı. Güvenliksiz. Düt. At E5'e təzədən baxaq. At E5'e fırlanıp at E5'e baxırıq. At E5. At E5. Dört. At E5. Fil. Dört. Taktik maktik bir şey yoktu burada. Ha? Uçtu figürümüz bir dakika. Da. Ah. Son oyumuza deyəsən heç zahir etkəm çatmayacaq. 30% de. Belki bunu oynayıp yekunlaştırabilirik. Ama bunu utsam yekunlaştırma olar. Utmasam bilmiyorum. Bir dakika. At G5 yoktu. At G5 var. Axır ki gözlediğimiz səhv geldi mi? At G5 var bir dakika. Şanslar yeniden doğur. At G5 var. At G5 var.
Da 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 da. Aa. Vezir D5. O da pisti ki. Vezir D5 niye pisti benim için? Atım buradan çıkmayabilir yani. Uçsam F6 gelse. Bu necədir bəs? F7'ni udup H7'ni götüreceğim. Ah. Burada bir şeyler var ya ama görmürəm. Vəziyyət məncə bərabərədir burada. Burada məncə vəziyyət bərabərədir. Vaxtımdan da gedir mənim fiqurları düzəldirəm. Ah, burada nəsə var. Nəsə var burada. At H7 alamıram. Atıma hazırda hücum var. Atımla bir şey eləməliyəm və atımı qorumalıyam. Atı H7 alsam F6 var. Çıxa bilmirəm sonra. Ha? Çıxa bilmirəm de. Çıxa bilmirəm. Nə var burada? Nəyi görmürəm mən? Bir şey görmürəm ama neyi görmürəm. Yoxsa elə vəziyyət bugünlədir. Bir şey olmalıdır ama burada şanslar bərabər olmalıdır. Ay, neylədim? Okey. Taxtdan düzəltməyəcəm. Artıq 50 saniyəm var deyə. Bir şeymiş şey yoklayacağım. Ay, səhv yerə qoydum. Ora qoymamalıydım. H2-yə qoymalıydım. İndi G4 gələcəm. Udacaq məcbur gərək. Ah. Səhv yerə qoydum. Ay, onda top H1 qoyub sonra G4 çəkərəm. Burada bir şeylər var ama nə var bilmirəm. Burada bir şeylər var. O file alsam aslında. O file alsam aslında. Yaxşı olmur. Olur. O file alsam yaxşı olur. Mən şey eləyim. Sürətli oynayayım. Bu vəziyyət uduş vəziyyətidir artıq. Uduş dediğim yani şanslar beraber. Burada pis olma ihtimali. Ah! Onu görmemiştim. Onu görmemiştim. Onu görmemiştim. Ah! F5'i görmemiştim. F5 bitirdi beni. Taktik maktik ata vurup bu topu. Öyle bir şey yoklamalar. Bu ata vurup bu topu bir. Ah, getdi artıq o. Burada indi bir dənə biabırçılıq olacaq. At bitirir deyəsən oyunu. At manevrası.
Vəziyyətin bərabər olduğunu bilirik. Bu vəziyyət bərabərədir. Vaxtımız çatacaq mı, çatmayacaq mı? Əsas sual odur. İndi bir dənə B2 gəlib, sonra B3 gələcəm. Piyadanı belə qoysa. Məncə oynayaram. 5 saniyə artırma oynanmalıdır. Çox həyəcanlı oldu. Endgame. Endgame skills. Bura bağlandı. Buradan bir şansım yoxdur. Toplarımı falan fırladım hamısını. O biri tərəfə gəlməliyəm. Rəqimin at B4 yoxdur. Qısaca. Ne inəmək istəyir? Gəlib oraya qoymaq istəyir. Okey. Qoysun da. Fil D2 qoyacağım. Vəzir top C1 qoyacağım. Şahım güvənləşir getdikcə. Topun şurada bir şeydi mi? Onun yox, ha, bura gedə bilir. Uy da, burada gedə bilir. Burada gedə bilir. Amma nəysə. Yaxşı qaldıq. İndi yaxşı qaldıq. Bir dəqiqə. İndi topu C1-ə qoyacağım. C2-yə, sonra C1-ə. Buradan cütlədik. Oradan yeriyərik. 5 saniyə bəs eləməlidir. Boynu tutsaq. Yəni, bir sözüm yoxdur. Boynu tutsaq. 2000 olacaq özdə. 2000 reyting olacaq. 5-də 5 gedib 2000 reyting olmaq. Hədəfimiz 2200-dür, amma biraz zarafat falandır. 2200 nədir sancə? Şahmata bir 8-ini falan verənlər burada 2280 falan. O nədir elə? Bura vurmaq istəmir nə vaxtsa? O top, ax film olsaydı mən sıxışdırardım ya topu. O nə inəmək istəyir? Bura gəlsə birbaşa vuracam da. Başqa şansım var ki. Belə bir şey var. Var. 10 saniyədə onu necə düşünəcəm bilmirəm. Bura gəlsə o nədir? Ah, o hardan çıxdı? Bərabərlik təklif edəsəm qəbul eləyər. Rəqimizin bilici 1769-dur. Biraz say 1769. Məndən zəifdir. Quşlamadım. Quşladım deyəsən. At B4. At B4 nə var at B4-də? Götürsəm, götür. Ah! Belim yandı. Oh, arxa, yox. Nəysə. Bərabərə yolladım, qəbul eləmədi. Mən səni indi udum gör. Bu nədir ola? Aa, filmin qabağını bağladım. Amma bir dəqiqə, nə oldu indi? 2 piyada gerdəyik. 2 piyada gerdəyik. Ölüm deyil, 2 piyada gerdəyik. Bir fırradıb atın falan düşürdəsəm eləsəm. Çox stresdidir. Çox stresdidir. Mən oraya niyə gəldim? Nəysə, bunu düzdük. Yəni, 6 piyadaya 4 piyada. Böyük ehtimalla bərabərə idi son ana kimi. O figuru piyadanı verincəyə qədər. Tuta bilmədik 10 saniyə. Əslində, 10 saniyə qaldığını düşünməsəm, oynamaq olardı.
Rəqibimiz 1929'a uduzmaq pis oldu. 2000'dən aşağı uduzmaq istemezdim. Ah! Bir başa gelecek. Tempo verdik. Ama onu vermese girip D6'da altta burada otururam. Ah gördü. Şemşeğe çıkmır buradan. Girsem bura. Ne olur? Aa, bu fil burada falan. Oradan bir şey çıksa. Topu koyuram C5'e. Atın kaçır təsəvvürlüyün. Bom! Koyuram buradan. Bam bam bam. Buradan gedirəm sonra. O nədir? Ah, atın koyacaq C3'ə. Aa, yox. Atın tərpədənmir. Top gedir. O da mənim kimi fikirləşsəydi. Möhtəşəm olardı. Burada şanslar yaranır. Şahın bu diagonalda saxlasaydı. Şahı tərpətməsən canı bir yerə. F6 heç oynama. F6 oynasan bütün şanslarım battı. F6 mən öldürən həmlədi. Bir dənə adi bir dənə gediş də yox deyib. Bunu adi gediş nə oynatdıraq? Nə oynasa pis olur. Bu vəziyyətdə olsaydım, mənim gedişim olsaydı, əla idi. Top C5 qoyacam. Amma nə oynasa, indi A4 oynasa, top geçsəm, A5 qoysa... Qaraya get, qaraya get. Qaraya get. Yes! Yes! Bu piyadalar çıxmır ki, ha? Bu piyadalar çıxsa bir abrıçı olur. Yox, çıxmır. Yes! Fırladıb, fırladıb oynadıb utduq. Fırladıb, fırladıb oynayıb utduq. Demişdim sizə, mənim də aklıma gəldi o atı oraya qoymaq. Top yaddan çıxır. Topumuzu vermeyek sence. Bir tane topumuz var. Ratingimiz 2013. 5'te 5. Zahiretkamız ne vaziyettedir? Zahiretkamız 15% kalıp. Görüntümüz gelecek. Bu tahta görüntümüz. Oynamamış ama burada. Tahtada. Hiçbir şey. Uttuk. Möhteşem. 5'te 5. 6'da 6 oynamalıydı. Aslında 3-3 gelecektim. Prosta. Zahiretka çok 100% idi. İndi 15%'di. Telefonun web kamerasını istifadə edirəm. Bu oyun insanı tərlədən bir oyun idi. 5 saniyem falan var idi vaxtıma. Bunu da analizinə sürətli baxıb yekunlaşdıraq. Kesin dəfəki də 1 saat idi. Bu neçə dəqiqədir? Bu da 53 dəqiqədir gedir hal-hazırda. Elə? 53 dəqiqə. Aha. 5 dəqiqədə fırlanaq burada. Bu da bir saat olsun. Bir dənə səhv eləmişəm. Əşi bunu burada. Deyək ki, bunu səhv eləmişsən. Yer gedişiyor gücüm. Burada bir insan səhv eləyərək. Mən də aklıma gəldi. O atı oraya qoymaq falan filan çox qəribədir. Atı bir insan niyə oraya qoyar? Top yaddan çıxır. Mən də gözüm o gediş göründü. Sonra dedim, what the fuck. Bam, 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 bam. İndi elədiyimiz səhvlərə falan baxırıq. Bərbad oynamışıq. Oyunun başından sonuna kimi gətirib. Oy da intihar səbəbi falan deyib bu yetim uşaq üçün. Oyunun başından sonra pillə-pillə gətirib, özdə belə düşə-düşə gəlib. Ya birbaşa düşməyib özdə, mən də biraz dirəşmişəm. Açılışdan yaxşı çıxmışam özdə. Arxaya ver, 100%. Oldu 100%, okey. Bam, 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 harada quşlamışam.
Aa, o Haçlı bir adasını versem bile dünyanın sonu değilmiş. Zaten eli olmadığımı bilirdim ama. Bir yerde kuşlanmışam. Ya orada kuşlan. Ha burada. Burada ne oynamalıymışam? A, C1. Harda beraberlen bu oyun. Oyun hiçbir yerde beraberlenmeyip. Okey. Tense o game. It was a tense game. Ne oldu? YouTube'u sonlandırmak istiyorum. YouTube açmır. YouTube. Sonlandıracağım. Açılsana eğer. Ha, okey. Life Wrath. Bir donma yarandı kompütürümüzde ama. ...2013... 5 oyunda 2200 olma ümitlerimiz hele de var. Bunu 4 dakika nece fırladım bu canlı yayını? 4 dakikada uzansın. Bir tane şey oynayalım. Ratingsiz. Ya rapid oynadı. Hele burada sonlandırırım. Çok sağ olun izlediğiniz için. Bay bay. Görüşürüz.